her zaman müstəqilliyə, istiqlala, azadlığa, ləyaqətə, haqqa, ədalətə can atan bir xalq olub, millət olubdur. Və təsadüfü deyil ki, 17-18-ci ildə Rusiya çarlığı, Azərbaycanı müstəmləkəyə çevirmiş Rusiya çarlığı çökəndən sonra ilk imkanda xalqımız müstəqilliyini elan etdi, demokratik bir cumhuriyyət qurdu. 1991-də SSRİ zəifləyən kimi Azərbaycan xalqı yenə ayağa qalxdı və bu dəfə böyük liderimiz Əbülfəz Elçibəyin liderliyində istiqlalı bərqərar etdi. Və bugün də Azərbaycan xalqının böyük maraq və diqqətlə Rusiya-Ukrayna savaşını izləməsi təkcə Rusiya keçmiş Azərbaycanı əsarətdə saxlayan bir dövlət kimi mənfi münasibətin nəticəsi deyil. Təkcə Ukrayna xalqına sevginin, məhəbbətin, rəğbətin nəticəsi deyil. Xalqımız dərk edir ki, Rusiya imperiyasının növbəti zəifləmə mərhələsi gedir və bu zəifləmə təbii ki, Rusiya ilə qonşu olan ölkələrdə xalqların azadlığa çata bilməsi, azadlıq yolunda gərəkən addımları ata bilməsi üçün yeni imkanlar yaradır. Xalqımız bunu dərk edir. Yəni yenə də bu azadlıq, bu istiqlal xalqımızın iradəsidir, xalqımızın qərarıdır. Bunu hər zaman aydın şəkildə biz bilməliyik. Xalqdan narazılıq eləmək olmaz. Xalqdan bədgüman olmaq lazım deyil. Bizim xalqımız böyük və müdrik bir xalqdır və bizim xalqımız tarix boyu öz böyüklüyünü, şərəfli bir tarixə malik olduğunu sübut eləyib, yenə də sübut edəcək. Bugün 28 may təkcə Azərbaycanda deyil, dünyanın müxtəlif məkanlarında qeyd olunur. Başqanımız Arif Acılı bugün Avropada bu bayramı qeyd eləyir və Arif bəy orada təkcə müsavat parçasını deyil, bütün demokratik ictimaiyyəti təmsil eləyir və bütün Azərbaycanı əslinə qalış təmsil eləyir. Və bu missiya yenə də Rəsulzadənin missiyasıdır, Elçibəyin missiyasıdır. Azərbaycanın çağdaş dünyaya qovuşması, bütünləşməsi missiyasının bir elementidir, bir addımıdır. Bu iş gedir. Bu bayram Türkiyəmizdə yüksək səviyyədə qeyd olunur. Dünən mənə Rəsulzadənin silahdaşlarından biri, bizim ən sevimli aqsaqqallarımızdan, böyüklərimizdən biri Cəmil Ünal zəng eləmişdi, Azərbaycan Kültür Dərnəyinin rəhbəri. O xahiş elədi ki, sizin hamınızı, bütün xalqımızı onun adından da təbrik eləyək. Mən onun bu xahişini yerinə yetirirəm. Eşq olsun onlara. Eşq olsun. Və dedi ki, onlar həmişə 28 mayda Böyük Rəsulzadənin məzarını, müqəddəs məzarını ziyarət edirdilər. Ancaq bu dəfə 27 mayda ziyarətə gediblər. Çünki 28 may Türkiyədə seçkinin ikinci mərhələsinin, ikinci turun olduğu gündür. Və görün, Türkiyədə insanlarımız seçkiyə, azadlığa nə qədər önəm verirlər ki, hətta ən böyük bayramlarını da bir gün irəli geri çəkməklə həmin seçkidə bütün güclərinə iştirak etmək, öz mövqələrini bildirmək, seçimlərini etmək üçün 28 may günündə öz sərbəstliklərini saxlayıblar. Mən inanıram ki, Türkiyədəki seçkilərin ikinci turu da birinci turda olduğu kimi yüksək fəallıqla, böyük iştiraqla keçəcək. Doğrudan da bu bir möcüzədir ki, əhalinin 90%-ini könüllü şəkildə seçkiyə gəlib səs verməsi bir möcüzədir. İndiki hakimiyyət Azərbaycanda seçkilərdə gerçək rəqəmi 5%-dən yuxarı qaldırmır. Ya bacarmır, ya da istəmir bunu 5-6%-dən yuxarı qalxmasını. Türkiyədə 90%-ə qədər seçici seçkiyə gedir. Öz iradələrini ortaya qoyurlar, öz seçimlərini edirlər. Mən əminəm ki, bugün biz yenə də çox möhtəşəm, mütəşəkkil bir seçki prosesinin şahidi olacağıq və Türk xalqı öz seçimini edəcək və bu seçimin nəticəsinin asılı olmayaraq Türkiyə Azərbaycanla birlikdə irəliləməyə, birlikdə olmağa, inkişaf eləməyə hazır olacaq, qadir olacaq. Və bugün dünyanın müxtəlif məkanlarında, istər tarixi torpaqlarımız Təbrizdə, Ərdəbildə və digər şəhərlərimizdə, istər mühacir olaraq dünyaya yayıldığımız müxtəlif ölkələrdə xalqımız, soydaşlarımız 28 maya yüksək coşku ilə qeyd edirlər. Bu bayramı yenə də yüksək səviyyədə tanıdırlar. Azərbaycanımızı dünyaya tanıdırlar. Təsadüfi deyil ki, Azərbaycanı biz dünyaya tanıtmaq istəyəndə, Azərbaycanı kifayə qədər bilməyən adamlarla bağlı söhbət edəndə mütləq 1918-ci ilin 28 may gününü xatırladırıq. Böyük Məhəmmədən Rəsulzadəni xatırladırıq, onun silahdaşlarını xatırladırıq. Onun dövründə Azərbaycanda şərqdə ilk demokratik cumhuriyyətin qurulduğunu, parlamentin yaradıldığını, qadınlara səs hüququnun verilməsini və başqa nailiyyətləri xatırladırıq. Biz bununla fəxr edirik, fəxr etməyə də haqqımız var. Ancaq fəxr etmək kifayət deyil. Biz o ənənələri, o missiyanı davam etdiririk və biz Azərbaycanın yeni azadlıq mərhələsinə nail olmaq əzmindəyik. Mən inanıram ki, buna yaxın dövrdə nail olacağıq.
Və bu yolda bütün müsavatçılara və bütün müsavat ideyasının daşıyıcılarına və bütün düzgün adamlara, Azərbaycanımızı sevən, Azərbaycanımızın azad, ləyaqətli bir həyat şəklində yaşaya bilməsini istəyən bütün insanları bir daha təbrik edirəm və arzu edirəm ki, bu yolda birlikdə addımlayaq və uğurlara nail ola bilək. Bayramınız mübarək olsun, Tanrı Azərbaycanımızı qorusun.